Gələn ilin yayında bir qisim insanın Şuşaya köçürülməsi prosesi həyata keçiriləcək. Bunu ATV Xəbər Azərbaycanın işğal olunmuş ərazilərindəki tarix və mədəniyyət abidələrini müdafiə təşkilatı İctimai Birliyinin sədri Faiq İsmailov deyib. Şuşa şəhərində qiymətləndirmə və inventarlaşdırma işləri ilə bağlı şəhərdə səfərdə olan Faiq İsmailovun sözlərinə görə hazırda Şuşanın tam su təchizatı ilə bağlı işlər yekunlaşmaq üzrədir. O bildirib ki, generatorlar vasitəsilə bütün şəhər işıqlandırılır. Şəhərdə 3-5 mərtəbəli binalar var ki, onlar dağıdılmayıb. Həmin binalar təmir olunmalıdır. Təşkilat sədri qeyd edib ki, onlar asanlıqla bərpa olunacaq və insanlar tezliklə Şuşaya köçürüləcək. Şuşada abadlıq işləri başlanıbdır. Yəni Şuşada elektrik enerjisi ilə təminat məsələsi, su təminatı artıq öz həllini tapmaqdadır və yol strukturu və digər strukturlar, yəni onlar da hamısı öz layihələşdirmə işlərinə başlanıb və işin icrasına başlanıbdır. Çox güman ki, yəni çox qısa bir müddətdə Şuşada təmir bərpa işləri başlanacaq və bu təmir bərpa işləri ümumiyyətlə yekunlaşdıqca çox güman ki, yay aylarına qədər hissə-hissə insanlarımızın ora köçürülməsi mümkün olacaqdır.